Mənə ayrıca xüsusi olaraq sıravi polis əməkdaşlarından xahiş gəlir ki, siz bunu izah edin növbəti canlı yayınların birində. Polisi aqressivləşdirməkdən ötürü müxalifətə və mitinqçilərə qarşı. Onlara o güya tərbiyəvi, təlim tərbiyə işi adı altında onlarla söhbətlər aparılır və orada deyilir ki, bu müxalifət hakimiyyətə gəlsə sizin hamınızı işdən qovacaqlar, hamınızı tutacaqlar. bu qədər adamı tutmaq demirəm. İşdən çıxarmaq necə praktik olaraq mümkündür və kimə lazımdır? Hansı hökumətə polis lazım deyil? Əlbəttə ki, istənilən bir demokratik hakimiyyət gələndə də ona polis lazımdır. Bu qədər peşəkar adamlar niyə görə birdən-birə küçəyə atılmalıdır? Olmayacaq belə bir şey. Əziz həmvətənlər, bizim polis nəfərləri ilə bir problemimiz yoxdur. Əlbəttə, konkret bir neçə nəfər var ki, cinayət törədə bilər, gedib cinayətlərinin məsuliyyətini, onu da biz müəyyənləşdirməyəcəyik. Müstəqil məhkəmə deyər ki, filan kəs cinayət törədib, gedib məsuliyyətini daşıyar. Amma bütövlükdə polislə biz qarşı tərəf deyilik. Sizi zorla bizə, xalqa, müxalifətə qarşı tərəf kimi təqdim edirlər. Bizim sizinlə bir problemimiz yoxdur. Əksinə, bizim görmək istədiyimiz Azərbaycanda polis də normal yaşayacaq, yüksək əmək haqqı alacaq. Yalandan üzə duranlıq eləməyəcək, öz xalqına əl qaldırmayacaq, saxtakarlıqda iştirak eləməyəcək, günahsız adamların cibinə narkotik atmağa məcbur edilməyəcək. Amma cəmiyyətin də hörmətini qazanacaq, cəmiyyət onlara öz müdafiəçiləri kimi baxacaq, cəmiyyət onlardan aman diləyəmək yox, əksinə onlarına güvənəcək. Siz istəmirsiniz belə bir şey olsun, peşəkar polis, xalqın rəğbətini qazanmış polis, xalqın güvəndiyi bir polis. Əmək haqqısı da ona yetəcək bir polis, rüşvətə də ehtiyacı yox. Normal Avropada, demokratik ölkələrdəki kimi siz də polis olacaqsınız. Sizə aldadırlar, sizi zorən xalqa və müxalifətə qarşı qoymaq istəyirlər.